seçimi, Kızıl'ı, Ağzı, Qararəngdədir. Azərbaycan arasında olan qurbasarlarının rəng üstünlüyü əksəriyyətən bu rəngdə olur, Kızıl'ı və Ağzı Qara. Qurbasar digərliklərdən fərqləndirən onun xarici fiziyanı olmasıdır. Heç bir qeyri-simmetriklik yoxdur. Hər şey öz qaydasındadır, bir artıqlıq və yaxud da bir əksiklik yoxdur. Baş quruluşu, bədən quruluşu, ayaqlarının quruluşu. Gəl, canavar, gəl. Hokka veriyorsun abi. Gəl canavar, gəl bəri. Hokka veriyorsun abi. Olub dillər əzbəri. Hokka veriyorsun abi. Gəl canavar, gəl bəri. Hokka veriyorsun abi.